oyunla bağlı, yəni hesabda irəli olsanız da son nəticə, yəni sizin üçün belə deyir. Bəlkə bu hesab sizə artıq sərf edir, yəni yəqin meydanda. Valla, düzdür. Biz çempionat onda bir də kubok oyunda ilk hissədə biz ilk tanrımda oluruq. İnsan məğlub olur. Yəni, biz də istəyirik ki, qələbə qazanarıq. Amma olmur, inşallah. Düşünürəm ki, işte, pis nəticə deyil. Evdən ən azından mübarizə var. Mərhələ keçə bilərik. İnşallah. Səhvlərimizi analiz edib, yaxşı nəticə çıxardım inşallah, yaxşı nəticə qazana bilərik, Allah razı olsun. İkinci tam niyə oynaya bilmirsiniz? Valla tək düzdür, bizim oynamamızda o irəli gəlmir, rəqibin təzgirə hazır artıqsa, bax, onu artıq oturmağa məcbur olsan. Yəni, bu bizim oynamamızdan yox, rəqibin təzgirə nasıl olan bir şeydir. Həratın qırmızı alıq etkili olduğunu necə dəyərləndir, yəni sizcə? Namiz deyəm, həmin epizoda yaxın edən qırmızı, mənim üçün fikrimiz var idi. Yəni, Fərhadsız səfər oyunda çox səsin olmayacaq, yəni siz qoqlu qapısınız? Valla, təbii ki, Fərhad bizim aparıcı olmuşumuz, aparıcı qapısımızdır. İnşallah, Mehdi də biz qapısı deyil, inşallah çalışarkən əvəzləyir. Yəni, burada vurulan bir qol ümit verir mi daha bu oyunda? Valla, təbii ki, ümit həmişə var, çalışacaq o ümitdən yararlanaq. Çox sağ olun. Sağ olun.